Welcome to Agora Nexus with Atabai, where knowledge and awareness converge. Wisdom begins with curiosity. The unexamined life is not worth living. Ah, Anna, mother, the beginning of every sound, as nurturing as a mother's whisper in the cradle of dawn. Ba, Bahar, spring, it blossoms softly, breathing perfume into syllables like the first tulip of the year. J, Jujalar, chicks, a tender sound chirping like golden fluff under the village sun. Ch, chai, tea, warm and deep, it fills the tongue with comfort, circling slowly like steam rising from a clay pot. D, deniz, sea, strong and calm, it hums the endless story of waves against rocks. E, il, homeland, a gentle breath where every echo carries the pride of belonging. A, al, hand, the stretched palm of speech, bringing voice and meaning like a soft embrace. F, fit, whistle, a bright flash of air slicing the silence like a silver bird in flight. J, jun, sun, gleaming, radiant, filling every vowel with morning light. R, dar, mountain, it lingers a breath of the hell, fading gently like echo after thunder. Ha, hava, air, invisible yet alive, it carries every dream that language breathes. Kha, Khazar, Caspian, salty and deep, it roars softly with the blue heart of the East. Ushuk, light, bright yet calm, flickering like a candle in the poet's window. Inan, believe, clear and swift, fluttering like faith in a hopeful heart. Je, journal, journal, and gentle hum of thought, keeping the secrets of learned minds. Ch, chulach, wind, swift and mischievous, dancing between vowels like willow leaves. G, gar, snow, cold yet pure, whispering softly upon silent roofs. La, la, tulip, delicate and blooming, it leans towards the sun of every word. Mahne, song, the heartbeat of speech, resonant and warm like a mother's lullaby. Nagma, melody, flowing like a stream, joining rhythm and reason. Odd, fire, rounded and flaming, it burns at the core of emotion and verse. Ömür, life, soft like evening mist, eternal like a lover's sigh. Payız, autumn, crisp and golden, crumbling gently like dried leaves of memory. Rüzgar, breeze, rolling across sentences, it hums freedom in every curve. Sama, sky, wide and boundless, sheltering every story
ever told. Şair, poem. It shimmers with silk, weaving meaning from moonlight. Tenha, lonely, firm yet fragile, echoing like footsteps in an empty garden. Ulduz, star, tiny and glowing, scattered across the dark velvet of speech. Ümit, hope, gentle on the lips, it carries tomorrow's promise. Vatan, homeland, deep and dignified, it beats within every heart that speaks. Yol, path, straight yet endless, guiding the learner toward the melody of mastery. Zaman, time, the final whisper slipping softly as the circle closes back to A. A. Ana üçün çox sözün və başlanğıcın əvvəlində olduğu kimi. Bakı Azərbaycanın paytaxtıdır. Hər il bahar yeni çiçəklər gətirir. Cəngə üçün dastanlarda səda verən döyüşün adı. Cücələr bağçada cikildəyir. Çay istəyirsiniz? D'də dost üçündü. Qış günü isti əl kimi etibarlı. Bugün dəniz sakitdir. Ev Azərbaycan dilində house deməkdir. O sual vermək üçün əlini qaldırdı. Faal üçün yazda bir quşun qanad çırpışı qədər canlı. Gün sözü G ilə yazılır. Hər səhər gün doğur. Dağ sözü dağ deməkdir və ıq hərfi sözü yumşaldır. Sanki zirvələr üzərində bir məh kimi. Dağ qarla örtülüb. Hiylə ümidləri səssiz dəhlizlərdə gizlədir. Dağlarda hava çox təmizdir. Xəzər sözü X hərfi ilə başlayır. Xəzər dənizindəki balıqlar çox dadlıdır. Günəşin işığı otağa dolur. İnci, dillərin dərinliyində parıldayan inci kimi. Özünə inan, hər şey mümkün olur. Jalə, hər səhər ot üzərində rəqs edir, jalə günəşin ilk təbəssümündə parlayır. O, hər gecə jurnalına yazır. K. Bilik, sevilən bir kitabın künclərində səssizcə gizlənir. Külək ağacların arasından sakitcə əsir.
Qartal. Qartal yüksəkdə uçur, dağların səssiz gücünü təcəssüm etdirir. Qar şəhəri səssizliyə bürüdü. Yarpaq. L hərfinin sözlərə verdiyi incəlik, küləklə yellənən yarpağın xəfif xətləri kimi. Ağdakı lalələr çox gözəldir. Məhsən dağlar ay işığında gecənin sirrinə heyran qalır. O, məclisdə gözəl bir mahnı oxudu. Nərgiz çiçəkləri baharda açır, təpələr boyunca gözəllik və ətrini yayır. Bülbül gözəl nəğmə oxudu. Soyuq gecədə ot hər kəsi isidirdi. Ördək çayın kənarında gəzir, yumşaq lələkləri günəş altında parlayır. Bir insanın ömrü qiymətli anlarla doludur. Kayızda yarpaqlar saralır və tökülür. R yol deməkdir. İrəli aparan bir yoldur. Rüzgar ağaçların arasından sakitcə əsir. Gün batanda səma gözəl rənglərlə boyanmışdı. Şirin sözü Ş ilə başlayır. O, vətəni haqqında gözəl bir şeir yazdı. Əravət, baharın ətrini gətirən yüngül bir məh, yeni başlanğıcların incəliyi. O şəhər boyunca tənha və sakit gəzir. O ulduz sözündə görünür, poetik gecənin işığını saçır. Gecə ən parlaq ulduz səmada parlayır. Ürək, hər sözün altında səssiz bir musiqi, ruhun döyüntüsüdür. Ümid çətin zamanda güc verir. Biz vətənimizi qorumalıyıq. Yarımtik işıq pərdələrdən süzülür, səhər gəlir. Qarşıdakı yol imkanlarla doludur. Zəfər. Z səsi səhərin üfüqündə vəd olunan ümid kimidir. Xoş olanda zaman tez keçir. If you enjoyed this podcast, don't forget to hit the like button, subscribe to the channel, and turn on the notification bell so you never miss any episode. Your support means the world to us.